məlum olduğu kimi dünyanı bürümüş pandemiya, koronavirus pandemiyası ilə əlaqədar olaraq Səudiyyə Ərəbistanının Həcc və Ümrə Nazirliyi tərəfindən bu il həcc ziyarəti təxirə salındı və qeyd olunduğu kimi məhdud sayda ziyarətçi ilə bu il deməli həcc ziyarəti həyata keçiriləcəkdir və həmçinin ölkəmizdən də həcc ziyarətinə zəvvar olacaq insanların ziyarətə getməsi məhdudlaşdı. Ona görə də mən bir ilahiyatçı olaraq deməli şəriətimizin, səmavi kitabımızın və Həzrət Peyğəmbərimizin buyruqlarına əsasən belə bir tövsiyə vermək istərdim ki, həmin zəvvarlar ki, həcc ziyarətinə gedəcəkdilər və o həcc ziyarəti məlum fəlakətlə, bəla ilə əlaqədar olaraq təxirə salındı. Həmin xərcləyəcəkləri vəsaiti Qurani Kərimin əmri budur, tövsiyəsi budur, şəriətimizin, dinimizin göstərişi budur ki, həmin vəsaiti, həmin insanlar deməli həcc ziyarətindən də daha əfzəl, daha fəzilətli, daha çox savab qazanacaqları bir işə sərf edə bilərlər. Belə ki, məlum məsələ ilə əlaqədar bütün dünya ölkələrində olduğu kimi Azərbaycan Respublikasında da kifayət qədər çətinliklər yaranıbdır. Məlum xəstəliyin dəf olunmasında, istər insanların sosial vəziyyətində və istər digər məsələlərlə əlaqədar olaraq. Ona görə də dinimiz, şəriətimiz, kitabımız buyurur ki, məhz həmin həcc ziyarətinə xərclənəcək vəsaiti həmin insanlar ya hər hansı bir fond vasitəsilə mi, ya elə şəxsi olaraq özləri mi ehtiyacı olan insanlara dağıtsınlar, sərf etsinlər, sədəqə şəklində paylasınlar. Və mən əminəm ki, və bunu da Quran adına, şəriət adına bəyan edirəm ki, bu onların gedəcəkləri həmin həcc ziyarətindən daha da fəzilətli, daha da gözəl, daha da həm cəmiyyət içində, həm Allah qarşısında, həm din qarşısında, həm də ki, deməli öz şərəfləri, şanları, öz şöhrətləri üçün də belə olsa, onlar üçün böyük bir müsbət addım olacaqdır. Mən burada Qurani Kərimdən kifayət qədər ayələr, sitatlar, sübutlar gətirə bilərəm, lakin ümumiyyətlə buna lüzum görmürəm və Qurani Kərimin bütün mahiyyəti olaraq bunu qeyd edirəm ki, ümumiyyətlə Qurani Kərimin mahiyyəti ondan ibarətdir ki, insanlara deməli sosial yardımın, sosial cəhətdən belə deyək ki, insanlara imkanlı insanların yardım etməsinin vacibliyi zəruridir və bütün Quran ayələri demək olar ki, əksəriyyəti bu əmri tövsiyə edir və göstəriş verir. Vacibdir ki, həmin insanlar məhz həmin vəsaiti yetim, yesirə, kimsəsiz insanlara, xeyriyyəçilik işlərinə, ümumiyyətlə bu pandemiya ilə mübarizə ərəfəsində hətta tibbi ləvazimatlara belə, misal üçün deyirəm, tutaq ki, o tibbi qoruyucu maskalara verib onu insanlara paylasalar, təsəvvür edin ki, ən azı bir 10 adamdan, 100 adamdan bu yoluxma yan keçərsə, bu həm Allah qarşısında, həm bəşəriyyət qarşısında böyük bir savab olar. Həmçinin imkansız ailələrə sosial yardımlar şəklində bunu təşkil etmək olar. Yenə qeyd edirəm, bunu müxtəlif hətta yardım fondlarına da keçirmək olar. Yəni bu kimi məsələləri o insanlar özləri düşünməlidirlər və bilsinlər ki, dinin, şəriətin qanunu Allahın əmri bundan ibarətdir ki, həmin vəsaiti indiki dövrdə yığıb saxlamaq, gələcək həcc üçün niyyətlənmək heç də doğru deyil. Heç kim sabahına qarant dura bilməz ki, həmin insan sabaha sağ çıxacaq ya çıxmayacaq. Ələl xüsusda bu pandemiya ərəfəsində heç kim deməli bir gün, 5 gün yaşayıb yaşamayacağına zəmanət verə bilməz. Ona görə də nə qədər ki fürsət var, həmin insanlar canları ilə, malları ilə deməli bacardıqları qədər insanlığa deməli xidmət etməlidirlər və Allah qarşısında da öz savablarını almış olarlar. Təşəkkür edirəm.